Milli Məclisin bir qrup deputatı Ukraynanın Kiyev şəhərinə səfər ediblər. Bu barədə Ukrayna-Azərbaycan dostluq qrupunun həmsədri Volodymyr Kredenko özünün Facebook səhifəsində paylaşım edib. O qeyd edib ki, səfər onun təşəbbüsü və Ukrayna Ali Radasının sədri Ruslan Stefançukun dəvəti ilə baş tutub. Azərbaycanlı deputatlar Buçada olublar. Həmrəli səfərinə görə Ukraynanın azərbaycanlı dostlarına və görüşə görə Buça şəhərinin meri Anatoliy Fedoruka təşəkkür edirik, deyə o paylaşımda qeyd edib. Qeyd edək ki, Ukrayna tərəfinin dəvəti ilə gerçəkləşdirilən səfər çərçivəsində deputatlarımızın Ukrayna Ali Radasının spikeri, Azərbaycanla parlament dostluq qrupunun üzvləri, Ukraynadakı Azərbaycan diasporu və digər rəsmi şəxslərlə görüşləri nəzərdə tutulub. Səfər aprelin 21-də başa çatacaq.